Ombudsman Səbinə Əliyeva və Ombudsmanın işgəncələrin qarşısının alınması üzrə Milli Preventiv Qrupunun üzvləri tərəfindən Laçın Sərhəd Keçid məntəqəsində saxlanılan Vagif Xaçaturyan fərdi qaydada qəbul edilib. Başçəkmə zamanı qəbul edilmiş Xaçaturyanın müraciəti dinlənilib. O ilkin tutulma anından ona göstərilən humanist münasibətdən, keyfiyyətli tibbi xidmətdən razılığını deyib və səhhətində müsbət dəyişikliklər olduğunu qeyd edib. Bütün bunlara, eyni zamanda onunla rəftara, saxlanma şəraitinə, ailəsi ilə əlaqə imkanı yaradıldığına görə Azərbaycan dövlətinə minnətdarlığını bildirib.